İctimai İHŞ obyektlərində açıq havada şənliklərin keçirilməsini nəzərdə tutmuruq. Biqaz xəbər verir ki, bunu İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin rəis müavini Samirə Musayeva Nazirlər Kabineti yanında operativ qərargahın brifingində bildirib. Onun sözlərinə görə, toylar kütləvi şənliklər kateqoriyasındadır və masa arxasında yalnız qidə qəbul edərkən maskaların çıxarılmasına icazə verilir. Digər hallarda isə maskasız bir yerə toplaşmamaq, 1 metr yarım, 2 metrlik ara məsafəsi saxlanılması kimi digər ümumi qəbul olunmuş qadağaların tərkibində olduğuna görə toyların keçirilməsinə icazə verməyi nəzərdə tutmuruq.